Eğer bir fəaliyyət yoksa, tutaq ki, hər kəs bu siyasi parti rəhbərləri, ictimai təşkilatların rəhbərləri, QHT rəhbərləri, eğer yalnız internet vasitəsilə insanlarla ünsiyyət qurularsa və yaxud da ki, elə bütün fəaliyyətləri internet üzərində qurularsa, bununla ictimaiyyətin içində getmirlərsə, cəmiyyətin içində getmirlərsə, bununla bir fəaliyyət görünməz. Siyasi partiyaların sonuncu dəfə nə zaman bir araya gəldikləri heç özlərinin də yadına gəlmir. Amma xalq birliyi istəyir. Bu sözləri Kanal 13-ün efirində çıxışı zamanı Milli Hərəkat Partiyasının İdarə Heyətinin üzvü və ABA Medianın təsisçisi Teymur Eminbəyli bildirib. O, əlavə edir ki, partiya liderləri xalq üçün həm seçki zamanı, həm də digər zamanlarda bir araya gəlməlidir. Ətraflı öz dilindən dinləyək. Məhəmməd Əmin Rəsulzadə kimi böyük dahi şəxsiyyətin heykəlini onun doğum günündə ziyarət etməyə hər partiya müxtəlif vaxtlarda gelir və sonra da çəkilib göstərilir ki, bunlar az kütlə gəldi, az insanlar gəldi. Bir də deyir ki, ondan yararlanaraq, ondan irəli gələrək dedi ki, əgər Məhəmməd Əmin Rəsulzadənin heykəlinə bu cür tək gedirlərsə partiyalarımız və siyasi təşkilatlarımız, heç olmasa Əbülfəz bəyin qəbrinin üstünə birgə geçsinlər, saat 12-ə demişik. Birgə geçsinlər, ziyarət eləsinlər, bir-birinə əl tutsunlar. Mən məsələn siyasi parti rəhbərlərinin çoxlarından danışıram, söhbət edirəm, belə əlaqələrimiz var. Onların axırıcı dəfə bir-birinə görüşdükləri heç özlərinin yadına gəlmir, nə vaxt görüşüblər. Amma xalq isə bunu istəyir. Xalq istəyir ki, bunlar görüşsünlər. Xalq istəyir onun taleyini məhz onların uğrunda mübarizə aparan insanlar eləsinlər. Məsələn, xalq hardan bilməlidir ki, parti rəhbərləri, siyasi təşkilatlar doğrudan da xalqın mənafəyi olunan mübarizə aparır. Əgər birgə fəaliyyət yoxsa, tutaq ki, hər kəs bu siyasi parti rəhbərləri, ictimai təşkilatların rəhbərləri, QHT rəhbərləri, əgər yalnız internet vasitəsilə insanlarla ünsiyyət qurularsa və yaxud da ki, elə bütün fəaliyyətləri internet üzərində qurularsa, bununla ictimaiyyətin içində getmirlərsə, cəmiyyətin içində getmirlərsə, bununla bir fəaliyyət görünməz. Xalq fəaliyyət istəyir, xalq birgə fəaliyyət istəyir. Məsələn, Azadlıq meydanında Arif bəyin də yanına gələr, Rufat bəy sizin də yanınıza gələr. Azadlıq meydanında məsələn görürdün ki, hər bir liderin özünün orada liderin arxası gələn insanlar vardı meydanda. Meydanda doğrudur, milyonlar olurdu, aşırdı. Məsələn, təkcə Etibar Məmmədov olaydı, Etibar Məmmədov üçün o qədər adam ora gəlməzdi. Heç təkcə Elçibəy üçün də o qədər adam ora gəlməzdi. Yəni, kim olur olsun. Amma o xalq kütlələri, hər kəsin özünün qəhrəmanı vardı orada. Milli Azadlıq Hərəkatında meydanda olan qəhrəmanların hərəsi o xalq kütlələrinin birinin qəhrəmanı idi. Onun üçün orada milyonları meydana çıxartmaq olurdu. Elə bu nöqtəyə nəzərdən yanaşaraq biz də Milli Hərəkatlar Birliyinə qərara gəldik ki, heç olmasa biz partiyalar bir-birinə yaxın gəlmirlərsə, biz onlara müraciət edək ki, yaxın gəlin, əl-ələ verin. Bu xalq sizin xalqınızdır. Məsələn, hər bir seçici uğrunda gərək bizim bu partiya liderlərimiz mübarizə aparsınlar. Hər bir seçicinin ayağına gəlsinlər. Mən yaşadığım ölkədə belədir məsələn. Arif bəy yaşadığı ölkədə elədir. Türkiyədə görürsünüzmü? Hər bir seçicinin ayağına gedir o böyük liderlər. Məsələn, o böyük tribun, izdiham. O boyda izdihamlar olur Türkiyədə. 85 milyonluq bir ölkədir. O boyda izdihamlar olur və xalqın ayağına gəlir partiya liderləri. Seçkilər zamanı və seçkilərdən əvvəl. Burada da elədir, bizdə də elədir, İsveçdə də elədir. İsveçdə görürsən ki, hər bir seçki onun üçün maraqlıdır. Bir seçkini itirən partiya, siyasi partiya. Elə bir ki, dünyanı itiribdir. Onun üçün də bizim bir yerdə olmağımız, birləşməyimiz, yəni birgə fəaliyyətimiz. Birləşmə, yenə deyirəm, o demək deyil ki, gəl AXCP ilə KXCP birləşdirək, KXCP müsavata birləşdirək, həm məndən o digər partiyanın birisinə birləşdirək. Yox, hər partiyanın öz nizamnaməsi var, öz əsasnaməsi var, onunla da geçsin qabağa. Amma milli məsələlərdə bizim bir arada fəaliyyət göstərməmiz lazımdır. Təşəkkür edirəm.